Oktyabrın 22-sində səhər saatlarında Ermənistan ərazisindən Azərbaycan ərazisi əməliyyat taktiki raket kompleksindən ballistik raketlərlə atəşə tutulub. Düşmən tərəfindən saat 07:00 radələrində Siyəzən rayonu istiqamətində 3 raket, saat 09:00 radələrində isə Qəbələ rayonu istiqamətində 2 raket və Kürdəmir rayonu istiqamətində 1 raket buraxılıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ermənistan silahlı qüvvələrinin hədəfi dinc əhali və mülki infrastruktur olub. Düşmənin raket hücumu nəticəsində tələfat yoxdur. Məlumata görə, raketlər Ermənistanın Qafan və Cermuq bölgələrindən atılıb. Həmçinin, oktyabrın 22-sində saat 09:15-dən başlayaraq Ermənistan silahlı qüvvələri işğal olunmuş ərazilərimizdən Füzuli rayonu ərazisindəki mövqələrimizi reaktiv artilleriya sistemlərindən atəşə tutur. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Xəbərlərimizin telefonunuza gəlməsi üçün Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.